Paşinyan, deyirlər siz Ümumdünya Səhiyyə Təşkilatının peyvəndlənmə işində iştirak etməyəcəksiniz. Deyirsiniz, bizə ehtiyac yoxdur Ermənistana. Bu düzdür bu. Bəli, mən öz çıxışımda həminki iclasda dedim ki, bizdə artıq virus azalıb. Onların nəzərinə çatdırdım ki, bizdə peyvəndləşmə işi 2020-ci ilin sentyabrın 27-sindən başladı. Özdə Qarabağdan başladı. Hətta bildirdim ki, orada, yəni Qarabağda bizi 44 gün ərzində 44 gün ərzində bizi peyvənd elədilər. Hətta orada nəinki virusda azalma, hətta ordumuzda da azalma oldu. Və Azərbaycan ordusu bizə elə peyvənd vurdu ki, deməli, obşi peyvəndidə həm COVID-19-u öldürür, həm terrorçuluğu öldürür, həm işğalı öldürür, həm də psixoloji adamı öldürür. Yəni, kim sağ qalmışsa, məsələ zorbalığın çatladı, öldü. Virusdan qutarıb yoxdur mu? Bəli, qutarmışdı 44 günə ərzində. Bura arada qaşınma verdi biraz. Belə. O da mən Putinə zəng elədim. Putin dedi, bilirəm Paşik, qaşınırsınız. Azım olsa Azərbaycan tərəfə deyərəm ki, yenə bir peyvənd sizə kütləvi vurarlar. Onların da iğnəsi biraz acıdırdı deyə, fırlatdıq ki, yox, qaşınmırıq. Amma bu azar xəstəlik elədi ki, 10 ildən bir, 20 ildən bir, 30 ildən bir bab bizi belə qaşındırır. İnsanlar da yanı. Onu da hər dəfə iğnələməz, məsələn, yəni peyvənd eləməsən, biraz elə bir ki, qudurma verir də, bu xəstəlik qudurma verir. Sanda qudurma verir. Heç uzağa getmədi, elə qonşu ölkədə, Azərbaycanda yəni müalicəsi var. Hər dəfə qaşınanda müraciət edirik. Azərbaycan tərəf bu virusun ötəsinə necə gəldi, nətər elədilər? Bəli, birinci bizə izah elədilər. Dedilər, belə eləyin, belə eləyin. Yəni, bizlə profilaktiki söhbət apardılar. Ki, bu virus Qarabağda çox yayılmasın. Daha çox izah elədilər, gördülər ki, biz açığı başa düşmədik. Yəni ki, epidemioloji qaydalara əməl edə bilmədik. Sualınıza cavabı verim ki, deməli, əsas necə elədilər? Gördülər, yerdə bizə izahla alınmır. Deməli, göydən puallarla zadından dərman dövdülər belə, virusa qarşı. Sonra baxdıq ki, effekt verir. Yəni, özümüzə gəldik də, düzəlir, dincəlirik, dincəlirik belə. Sonra da İlham Əliyev bir dəfə yığdı ki, nə oldu Paşinyan, nəticə nə verir? Dedim, davam eləyin, yaxşıdır, alınır, nəticə alınır, bax belə. Şəhərlərimizin böyük hissəsi da xəstəxanada müalicə alır. Effekt verdi də, bir sualım da olacaq sizə. O xəstəlik ermənilərdə hardadır? Bu xəstəlik bizə 19-cu əsrin ortalarından belə yayıldı. Yəni ki, bu elə bir xəstəlik idi ki, COVID xəstəliyi. Biz ermənilərə keçəndə bizdə qudurğanlıq yarattı. Nə görürdük, deyirdik, bura bizimdir. Nə görürdük, istəyirdik belə. Tamah xəstəliyi idi. Axırda deyilə gəldi, Sovet hökuməti dağıldı. Dağılan kimi qudurğanlığımız artdı, cunduq Qarabağı. Qarabağı təmiz işğal elədik. Sonra baxdıq ki, da heç gələn yoxdur, eləyən yoxdur, elə hal-hala gedirik. Xankəndini aldıq, elədi istefara ged. Heçə rayonları aldıq, adını dəyişdik, özümüzü bir eybəcər adlarımızı qoyduq. Özümüzə xas ad da, eybəcər deyəndə. Gördük, gələn yoxdur. Xəstəlik də bizdə belə yayılır. Azərbaycan tərəfi də 15-20 il belə gəlmədilər. Deməli, biz də onda bütün dağları, daşları hamısını bastıq, aldıq ki, buralar bizimdir, bura bizimdir, Laçın bizimdir, Şuşa bizimdir. Demə İlham Əliyev bu neçə illər ərzində bu xəstəliyin vaksinini hazırlaymış və tətbiq elədi, nəticəsi də alındı. Deməli, bu vaksinlərdən sonra kütləvi surətdə nətər qaçırdıqsa, elə bir ki, bizə əhval ruhiyyə gəlmişdi. Hara gəldi, qaçırdıq. Nə bilim, bir vaxtı da qaçdıq, sevincəli, yəni qaçırıq, hara getməliyik, nə qayırmalıyıq? Deməli, üzü Ermənistan tərəfə nətər gedirdikcə, bu Laçın koridoruna çatanda Rus əskərləri kəsdilər qabağımızı belə. Üzümüzə suzad vırdılar, ayırtdılar bizi. Dedilər, nə olub, sevincəli olmuşsunuz deyəsən. Bu da mən çox götür qoy elədim ki, biz bir xalq olaraq 5-10 ildən bir vaksinasiya olmalıyıq. Başqa yolumuz yoxdur. O balaca çolpalı gətirib həyətə tökürsən ki, iğnə vırmayanda tez-tez xəstələri, bax, biz ermənilərdə eləyik. Gələk vaxtı-vaxtında iğnəsini vurasan, tabletkasını atasan, qanadın yolasan, çox çapalamaya da belə. Canım üçün bizi nətər müalicə elədilərsə, hiss elədim ki, yəni ki, heç bizə maskaza da lazım deyil. Hani maskamız cırıldı da, bax belə. Sizi inandırım ki, mən bu maskaza taxmaq, spirt zad vurmaq boş şeydir.
Bunu qalxırsan bir dəfəni elə göydən, qəşək dərmanlayırsan poalarla. Ey texnologiyada indi 21-ci əsrdə hansı zamanda da yaşayırıq. Dərin gözü açılmamış ala qaranlıqdan durursan poalarla göydən dərmanlayırsan, opsu qutarıb gedir. 88-dən 94-cü ilə qədər yayılan, yəni 6 ilə yayılan virusumuzu Azərbaycan ordusu 44 günə məhv elədi. Çox ölkələrdə hələ əhsən dediyi Azərbaycanın bu qıtqasından örgənməyə çalışdılar. Bizi əsas Şuşada yaxşı müalicə elədilər. Azərbaycanın xüsusi təyinatlı iynə vuranları var idi. Sən öl özüm öl məskərlərimiz deyə çatanı vururdular iynə ilə. Və iynəliyirdilər də. Gəl uzan pambıq qoyum, spirt eləyim, iynə vurum yox. Deyir, çatanı yerindəcə iynəliyirdilər. Va belə. Ona görə də bu vaksinasiya tez başa çatdı nəzərdə tutduğumuzdan. Yaxşı oldu, püstü. Biraz öncəki söhbətimə qayıdıram. Bu PUA bilirsiniz də nədir PUA? PUA, yəni ki, pərli uçan ambulans. Elə yaxşı şeydi. Ay, deyirəm bunu nətər düzəldiblər, nətər istehsal ediblər bunu. Elə özü uçur, gedir, şey eləyir, qayıdır, gəlir. Belə şey eləməsə də yenə qayıdır, gəlir bazasına. Nə də adamzad yox. Xəstəlik bir bəlaydı bizə. İnan, o qədər ağlımız itmişdi, hə. Kilisədən unitacı, avtofanzadı belə yığıb hamısını maşına aparırdıq, hə. Utanmaq yox, qızarmaq yox. Bu xəstəlik mənə də elə bir təsirini göstərmişdi. Məsələn, müharibədən qabaq müharibə gedə-gedə İlham Əliyev mənə 50 söz deyirdi. Utanıb eləmirdim, hə belə. Elə-elə hırıldayırdım. Amma bu vaksinasiyadan sonra ürəyə bizi ki təmiz vaksinasiya elədilər. Artıq İlham Əliyevin mənə dediyi sözlər yadıma düşür. Məsələ xəzarət çəkirəm. Qızarıram, ham üzümə baxır. Gözəl bir vaksinasiya. Hanım üçün o vaksinasiyadan sonra bizim o xarici işlər naziri var. Zöhrə Matqart. İstefa verdi avtomatik. İllər atanız da koronadan ölüb düzdü. Yox, koronadan döyüldü. Heç atam özü də bilmədi niyə öldü. Yəni, bu Qarabağdakı vaksinasiya işindən sonra bizim bu yaşlı adamların çoxu öldü. Hətta qeyd elədim ki, o zoru balayan da çatladı, öldü. Bundan sonra atam öldü. Neçə generallarımız öldü. Hətta elə mən özüm də ölmüşəm. Elə açıq götürək də. Yəni, atamın ölümü çox belə maraqsız öldü, oldu. Müharibədən çıxmış adam idim. Və bu vaksinasiya işindən sağ salamat qutarmışam. Malicamı alıb evə gəlmişəm. Bu çıxıb məni qarşılamaqdan, boynuma sarılmaqdan, yıxılıb ölüb. İndi mən bunun nəyinə ata deyim? Qəbrinə gedib nətər ağlayım, hə? Sən de. Qəbir mənim Qarabağda ölməyimi gözləyirmiş. Orada ölmürəm, qayıdıb gəlirəm, yıxıldı öldü. De, belə atanın boynu ağlayasan, yoxsa qəbrin ağlayasan. Bak, bunu... Bəli, etiraf edirəm ki, Şuşadan konserini mən aparmışam. Onu da xarici işlər nazirimiz Matka Kaftyan məni tırkaladı. Əslində mən unitac aparırdım. Bir dən də avtofaydı. Onda kilsədən uğramışdım. Dedim, Yerevana gedəndə lazım olardı. Əl atanda tabaq, həyətdir. Unitacı da aparanda biz Azərbaycan əskərləri yolda tutdu. Həştürüt elədilər belə. Bəli, Matka Kaftyan məni tırkalayıb çıxartmışam. Kondisioneri vermişəm Ayarik'a. Ayarik'a götürüb gedib. Ayarik'in babası 70-ci illərdə saman oğurluğusundə tutulub. 93-də də Kəlbəcərdən simavar oğrayanda belə tutublar. Də qoşuldum onlara, dedim dostlara da, nağa əlimi gedirik də Yerevana, yollardır, sıldırım qayalar, əlimizdə bir şey aparaq da, burada nə var qəbahədik. Biz də səyiyyə kondisioner özünü götürüb aparmışıq, motor qalıb divarda çöldə. Sonsuz kondisioner nəyə lazım, demək biz səyik də, yoldaş hakim, səyik. Elə bildik 06 motoru zadı gedir ona, elə özünə.